jetondursa derdin. Kifayet kadar jeton var, yığılıb. Mən sıralamanda bağlamışam. Finala da gücümü saxlamışdım ki, kazancımız da final olsun. O da ki, sənin bir nəfər finalıdır. Oturub sənə baxırıq. 4 saatte burada qalacaq. Bu bir. İkincisi, sən bu layihədə mənim bütün ətrafım, bütün hər kəs mənə səndən şikayet edir. Səndən, Fərid Qayadan. Mən dedim, şov yarad, özün ol. Mən demədim ki, onun başını bunun başına putulka vur. Suat. Hoşun gəlmir çağırmaz, mən nə bilmişsən gəlib burada özü başqa cür göstərəsən. Bu bir, ikincisi, sujetin təqdim eləyəcəm indi sənin də ekrana. Ondan sonra deyəcəm ki, Ləman, dünən səni oyunu qutarıb Xaqocanın burada uduzmağında mən oyunu saxlamışam, tezləşdirmişəm. Çünki sənin Xaqocana hər hansı bir sözün, Xaqocanın sənə hər hansı bir sözü, sən istəyirdin ki, dava düşsün, zibilə düşsün Azər. Ben de ona göre tez oyunu kurtardım. Cəmaat da şirin yüklüyüb ata bilmədi. Oyunun da qalibi sən oldun. İki TikTok'dan belli bu məsələ idi. Dün koy deyim de, bayaqdan deyirsən de sən. Buyur, açın cavabı versin. Aç səsini bir dənə. Buyur. Sən nə bilirsən ki, burada Xaqoya şir gələcəkdi, ardıca mənə heç nə gəlməyəcəkdi. Xaqo atmadı, o tərəfdən də heç kəs jetonun boş-boşuna xərc. Tamam. Xaqo durub deyib ki, 5 dənə at, sonra deyib, ay yo, birdən uduzaram atma. Xala-xala oynayıb, sən indi jetonun gəlməyib deyə agresiya niyə mənədir ki? Mən başa düşmədim, mən sənə dedim, oyunu saxla, Xaqonu, Xaqo tez geçsin. Tamam. Sən saxladın, layihən başlığı şeyi sənsən, mən deyiləm ki. Hirsivi benden niye çıxırsan ki, böyle agresif danışırsan? Sen teksin burada Leman. Hayır, sadece sen açılan... Efir açılandan benden danışırsan. Ben senden danıştım. Birincisi bu, bir deyge. Birincisi bu, ikincisi de ki, ben Ali Dağ Nazar'dan 51 değilim. Danışanda danışığı bir. Kuku meselesine kalan da, bəli. Kuku meselesine... İndi bağla mikrofonu. Niye? Bağla, indi mən sana deyim kuku meselesin. Sərf edilirim, ben bağlayıram. Hörmətli izleyiciler. Dünənə kimi rahat gərgin mübarizə aparan Liman, mən sən iştirak edirəm, boddur meydan eləyəsən. Boddur meydan, bir dənə yaxşı boddur meydan bilirsən, tərcüməsini də bilmirsən. Deməli, hörmətli izləyicilər, dünənə qədər burada düzgün oyun aparan Sevinci sərf eləmirdi dəstəkçiyə. Telefonları yığın Zəhmət olsun. Götürün telefonları, Vüqar Nadirov telefon ver. Ver, səs verməni də bağla oradan, qardaşım. Bağla ekranı. Deməli, dünənə kimi Sevin çox gözəl oyun aparırdı, tək dəstəkçiyinə mübarizə aparırdı. Aparırdı. Neyə nədir? Sevin qalsaydı, səni uzaqlaşdıracaqdı. Bəli, Sevin qalsaydı, Pərini uzaqlaşdıracaqdı. Amma neyə nədir? Oyun oynadır qəşəng. Xaqocan ne inirdi? Tek mübarizə aparırdı. Sözünü deyirdi. Ne inədiniz? Belə elədiniz. Və bəli, elə bir məcburiyyətə gətirdiniz ki, mən oyunu dünən tez bitirdim. Çünki bu dəfə siz iştirakçılar qəsdən necə ki, xarabanın yiyəsindən danışıb, mənə zəng elədi xarabanın yiyəsi ki, 5 iştirakçı oyunu tərk edir. Və dünən Riyad oteldə bunu etiraf elədi. Dedi, mənə dedilər ki, çıxırsan, mikrofonla danışırsan, xalq balaca, yəni biraz duyğusal olduğum üçün məni başa düşəcək, Azəri qınayacaqlar. Biz beşimiz əlimizi götürüb gedirik güyə. Ləman, Vüqar Nadirov, Hüseyin, Riyad, bir də ki, bir nəfər var idi orada, bilmirəm. Bu beşi çıxır gedir, oyun zibilə dönür, Azər düşür İstanbuldakı oyunun gününə, rəzalət olur. Yo, nə lazımdır? Oyun bitti. Dəstəkçi nə edir? Arzusuna çatdı. Bitti. Və nə etmək lazımdır? Kim ki tabi olmur, qoşalaşmaq lazımdır. Xaqocanı, kukunu, sevinci çıxartmaq lazımdır. Və sonra nə edir Pəri? Çıxır başqa canlı yayında sevincin haqqında başqa şeylər danışır. Onu da qoyduq kərə, öz işinizdir. Üstə gəl. Dünən sən video yaz, səs yazı tapmışsan Xaqocan haqqında mənfi güyə rəy tapmışsan. Mən o səsə qulaq asmışam. Orada Xaqo deyir ki, qardaş, pul atacaqlar karta, özünə də demir, başqasının kartına, sənə. Pulumu geyib xəşdiyəsən, amma ged elə, heç kimin haqqına girmə, bu sözləri deyir. Ged elə,
Özümə də 500 manat qoy, çünki iş görsən. Nə deyir ki bu? Onun səsini kim attı? Pəri attı. Kimdən aldı? Demirəm. Kimi attı? Ləmana necə gəldi, çıxdı? Çerez başqa adam. Neynəmək lazımdır? Xaqocanı məhv eləmək lazımdır. Mən sizə hər şey deyirəm, qardaşlar. İnanın ki, Allahıma and olsun, mən sizə şəffafam. Və bugün də bunu belə eləyirəm ki, siz mənim oyunumu pozmusunuz, mən də sizin üçün açıram ki, demişdim maskalar cırılacaq, indi maskanı cırıram, kim xalqın nümayəndəsi, hədiyəsi var atsın. Və saat 12-də biriniz gedərsiniz. İkinci, mənim canlı yayım açıb arxamca danışa da bilərsiniz, hər şey də elə bilərsiniz. İkinci Rəşad, Emin. Rəşad Emin qardaşları, səs yazsın ekrana ver. Ver ekrana. Diqqət. O deyil qaqaş. Ver səs yazsın ekrana. Yazdım ona, yazdım. Eminə yazdım. Dedim 5 şir at ona, pulum verirəm. At, ya bir son oyunda dedim, son dəqiqələrdə 5 dənə şir at. İndi çıxıb canlıda mənə söhüş söhür. Yığdım ona. Bir də ver. Yazdım ona, yazdım. Eminə yazdım. Dedim 5 şir at ona, pulum verirəm. At, ya bir son oyunda dedim, son dəqiqələrdə 5 dənə şir at. İndi çıxıb canlıda mənə söhüş söhür. Saxla. Xanıma buradan müraciət edirəm və deyirəm də. Dünəndə cavabını verib də bizim əməkdaşlar. Xanım, siz durduğunuz evdə tanımadığınız şəxsə 5 şir atırsınızsa, Rəşadə zəng edib deyirsən, Rəşad 5 şir at. Rəşad sənin üçün borcludur. Mən düzə-düz amma. Rəşad sənin üçün havayı cibindən şir atmalıdır. Sonra sən deməlisən ki, yox, ayırmıram. Qardaş, Rəşad kimdir ki? Rəşadın nömrəsi işçisi var. Zəng edirsən, WhatsApp-a yazsan, kartına pul atırsan, gedir sənə üçün o 5 dənə yox, 35 dənə şir atır. Sənə nə dəxil var ki onun? Heç kim bizim layihə üstündən PR qazanmasın. Bunu bilin. Heç kim mənə şərait yaratmıram. Bu bir. Bu Rəşadın üstünlüyü. Rəşadın mənfi cəhətini də deyirəm. Və yax, Rəşad, canlı yayım açmışsan, çox gözəl. Danışmışsan, güya Azər və heyətində səhvlər var, çox gözəl. Fərqi yoxdur, Xaqo açıb. Mən Xaqodan dünən dəqiqləşdirdim ki, Xaqo, Rəşada dedin sən hədiyə açsın. Deyir, dedim. Sonra iptal elədim. Tamam. Xaqo gəyib özü video çəkir. Deyir ki, mən çıxmaq istəyirdim, çıxdım. O da uduzandan sonra adam elə deyir, problemi yoxdur. Bu da öz yerində. Amma oyunun bəlkə də Xaqo udacaqdı, bəlkə də Xaqoya gələcəkdi. Haqqına girmişəmsə, bununla Xaqocanın ikisinin də səhvidir. Çünki mən səsləri almışdım. Burada elə bir şəraitə gətirirlər ki, məni zibilə salmaq istəyirlər. Qardaşlar, bu laya başlayandan burada bir çox iştirakçı məni zibilə salmağa gəlib. Ağzının danışığını bilmir, hərəkətlərin bilmir. Mən dəfələrə deyirəm, buradakı blogerlərin çoxsunun efir mədəniyyəti yoxdur. Tərbiyəsi yoxdur. Efirdə bilmək lazım, nə danışmaq lazımdır, nə danışmaq lazımdır. TikTok açıb canlı yayım qabağıma qoyub, bu o demək deyil ki, mən burada söhüşdə söyməliyəm, ağzıma gələn deməliyəm. Bu yayım deyə, qardaş, mən proyekt şəkilində yayım verirəm. Qardaş, mən formatı televiziya formatında verirəm. Televiziyada senzura var, sən gedib orada, sən burada fərqimiz çoxdur. Mən lazımı faktorlar. Bəli, Ləman, sənə dəfələr demişəm. Niyə sənsən sözüm? Pəriyə də sözüm var. Pəri, dünən gəlib bizim heyəti və Xaqocanı çaşdırır. Taktikasıdır, əla. 33 dənə şir atacaq var yoxuna, lənət olsun, Allaha and olsun. İfadəmə görə üzr istəyirəm. 33 dənə şir gələcək, Xaqocan gedəsən. Yox, 33 TikTok gələcək, Xaqocan sən gedəsən. Belə qorxutmusunuz? Tamam, Xaqocana. Xaqocana da, Röyşənə də, bizim əməkdaşa da. Deyib Röyşə? Deyilməyib ki, Röyşə? Yəni, fakt başqa cürdə olsa deyilib də. Tamam. Bunu da keçdik. Sonra, icazə verin, mən sizə açıqlayıram da. Mən sizə kartların hamısını açıqlayırdım. Dürüstəm? Mən həmişə dürüstəm. Nəyi? Oşda, göt mikrofonu. Götür də mikrofonu. Buyur. Həm ki, bugün çox dürüstsən. Buyur. Heç vaxt olmadığın ki, ölürəm yox amma yaxda. Buyur. Azər, bugün sənə nə olub? Bilirsiniz niyə? Bugün Ləman axı elə də 2-3
ikinci oyundaki kimi güclü qalan Semka deyil. Və Semkanın dəstəyi kimi 1 milyon gəlməyəcək. Gözdə sözümü bitirin. Gözdə sözümü bitirin də bir dəqiqə. Saxla burada. Leman süjetini hazırla. Düz deyirsən. Saxla. Sən dedin Leman o deyil də. Leman süjetini ver ekrana. Leman o deyil. Mən də Lemanı göstərirəm. Bax bu şeylərə görə açacağım. Açacağım. Bax. Bax. Hilə gəliyib 4 şirin vurmuşam divara. Mən şiş saxlayıram bəyə. Sən nə danışsın? Sən bundan... Sən şirin kim vurub divara? Deyəsən. Deyəsən. Bunu yadında saxla. Tamam. Gözdə də bunu yadında saxla. İndi sən mikrofonu verəcəm. Rahat mən deyənəcəm. Düzdürsən Leman. Sən o deyilsən. Bax bu şeylərə görə... Mən dünən yayımı saxladım. Sənə dilimlə deyirəm, Leman, dur keçəri. Sən kişidir, birdən bir şey deyər, xan qaqda çıxar, aləm deyər bilmə. Başa düşdün indi mən nəyi gizlədirdim bu vaxta qədər. Vüqarı da deyəcəm, Pərin də deyəcəm. Niyə agresivəm? Çünki finalımı mən bugünə qoyduğu üçün. Rahat. Buyur. Buyur. Birincisi o günü Xaqocan özünə 4 şir, 1 aslan attırdı. Hansı ki, dünən oyundan çıxanda durdu, dedi ki, özümə attıracağıma kəsiblara yedizdirərəm. Halbuki burada özünə attırdı, kəsibə də yedizdirmədi. Plusdaki ondan sonra yarışa çıxdı, 14 dənə. Neçə dənə şir attırmışdı özünə? 4 şir bir TikTok bıraxdı, mənim 4 şirim dəydi divara. Nəysə, eybi yox. İkincisi çıxdı bura, dedi ki, 14 şir attırdı özünə, qalib gəldi, əlim də bel elədi. Üçüncüsünə qalanda dünənlərim gördü ki, hiss elədi ki, uduza bilər, heç ona deyən yox idi uduzacaq. Dedi ki, dünən kəsib yadına düşür ki, ondan sonra kəsiblara gedizdirərəm. 14 şir, üstünə də 4 şir, nə qədə eləyir? 16, bir dənə də TikTok attıranda. Bir dənə də TikTok, heç onda kasıb yada düşmürdü. İndi sən burada güclü, belə loru dildə deyirəm də, dəstəyi olan iştirakçı qalmayıb deyə. Birdən Leman udar, elə də hədiyə gəlməz. Birdən Pəri udar, belə hədiyə gəlməz. Birdən Vüqar udar, belə hədiyə gəlməz deyə agresivsənsə, güclü oyuncuların gedib deyə belə agresivsənsə, bacarırdan saxlayarlar. Saxla bir dəqiqə, hədiyələri yığışdır. Heç kimə səs atmayın. Atmayın. Bugündən sonra fiziki cəhətdən taktikanı dəyişirəm. Üçlükdən elə bir şərt qoyacağım ki, nə jeton istəyirəm, nə bir şey istəyirəm. Leman, ud apar.